Artıq bir neçə gündür ki, uşaqlar düşərgədədir. Mən də evdə özümə məşğuliyyət tapmağa çalışıram. Amma etiraf edim ki, onların səsi olmayanda ev tamam başqa olur. Heç. Yo, yaxşıdır hər şey, mama, narahat olma. Biraz darıxıram. Sağ ol. Və təbii ki, ən darıxdığım anda da mama yanımda olur. Çox darıxırsan, sən başını biraz. Amma eyni zamanda da uşaq kimi danlamaqdan da geri qalmır. Heç dəyişməmişim. Yenə yaş Mama məni saçlarım. danlamışkən gəlin sizi yeni fenimlə də tanış edim. Dreamy Glory Master yüksək sürətli saç qurutma fenidir. Yüngül və istifadəsi olduqca rahatdır. Güclü motoru saçları qısa müddətdə qurudur və güclü performansına baxmayaraq aşağı səs səviyyəsi ilə daha komfortlu təcrübə yaşadır sizə. 4 temperatur rejimi və 2 hava sürəti sayəsində ehtiyacınıza uyğun rejimi rahatlıqla seçə bilirsiniz. İon texnologiyası saçın elektriklənməsini azaltmağa kömək edir. Amma saçımı ördükcə məktəb illərimə döndüm. Bəzən insanı keçmişə aparmaq üçün böyük şeylər lazım deyil. Bir hörük, ananın toxunuşu, hətta bir fenin səsi belə kifayət edir. Bu feni isə Baku Electronics filiallarından əldə edə bilərsiniz.